Bizə yeni qoşulan tamaşaçıları bir də salamlayıram və xatırladaq ki, bugün biz proqramımızda hər hansı bir müzakirə eləmirik və tamaşaçıların nəzərinə çatdırım ki, əgər bizi davamlı izləyirsinizsə və bu cür bizim proqramımız ilk dəfə deyil, səhv eləmirəmsə, yeni ildə Brilliant Dadaşova və Fərqanə Qasımova ilə belə bir bizim konsertimiz olmuşdu, canlı efirimiz olmuşdu. Buradan hər ikisinə də salam göndərir və növbəti dəfədə Ramal bizim qonağımızdır və Ramaldan da canlı ifalar eşidəcəyik. Amma qısa olaraq Mehriban xanım biraz əvvəl telefon xəttində tamaşaçımız bizə zəng elədi, sual verdi. Əslində o sualı mən də vermişdim, sadəcə diqqət yetirməyiblər. Bir daha da o məqamı qısa xatırladaq. Nəzər olaraq niyyət edilən qurbanı bu ay bu qurbanla qarışdırmamaq lazımdır. Onu hansı vaxt istəsənizsə kesilə bilər, amma bu qurbanın niyyətinə nəzir qurbanı kəsilməz. Bu nəzir qurbanı bu ayda kəsilməsi doğru deyildir. Bu İsmail qurbanıdır. El arasında buna İsmail qurbanı deyirik. Bu İsmail qurbanıdır, amma nəzir qurbanını xanım istədiyi vaxt ilin hansı mövsümündə istəyirsə kəsə bilər. Aydındır. Və sonra Ramalın ifasından sonra mən sizə bu qurban ətinə neçə nəfər şərik ola bilər və hansı heyvanlara şərik ola bilər, onu soruşacağam və tamaşaçılar da diqqətli olsunlar. İfadan özü mənim bir sual narahat edir. İstəyirəm mən bu sualı ünvanlayım. Gözəl ilahiyyətimizə. Deyirlər, yəni qurban xüsusi bir yerlərdə kəsilməlidir, yəni ziyarətgahlarda. Mən hərdən, məsəl üçün, heç önəm vermirəm, yəni əstəğfurullah, yəni niyyətimdə tuturam ki, məsəl üçün, elə qapımda da kəsə bilərəm, niyyətimdə olsun, amma çox insanlar mənə deyir ki, yox, mütləq hansısa bir ziyarətgahlarda kəsilməlidir, müqəddəs yerlərdə kəsilməlidir. Bu nə qədər doğru olduğunu bilmək istəyirəm, yəni vacibdirmi, yəni mən gedim hansısa bir ziyarətgahda kəsim ya və yaxud elə niyyətimdə tutduğum yerdə kəsim, ziyarət edim, gəlim. Elə bir vacibiyyət yoxdur, yəni haradasa siz kəsə bilərsiniz, amma kəsilmə yerinin təbii ki, müəyyən bir məkan olması. Kimi, məsəl üçün, bu günləri mən xəbərlərdə işitmişdim, səhv etmirəmsə, artıq bizdə də bəlli bir yerlər açılıb, hazırlanıb ki, qurbanları gətirib orada kəsə bilərsiniz, qəssablar onu kəsəcək, sizin üçün bölüşdürəcək, yəni paylarını. Təcrübəli insanlar kəsir. Təbii, təcrübəli insanlar, amma sırf hansısa bir ziyarət yerlərində kəsilməsi artıq sizin öz istəyinizə bağlıdır. Məsələn, bilirsiniz ki, məsələn, Şüvəlanda Mürmövsüm ağanın bəli ziyarətində orada belə bir yer var, orada qurban kəsmək imkanları var, təmiz səliqəli bir şəkildə. Bu da ola bilər, amma öz həyətinizdə imkan varsa, onu da kəsə bilərsiniz. Yəni, mütləq mənada hansısa bir yer olmalıdır deyə bir şey yoxdur. İstədiyiniz imkanınız varsa, orada öz həyətinizdə kəsin. İmkanı yoxdursa, gedib kəsilməsi üçün uyğun olan bir yerdə, hansı bir yerdə olursa kəsilə bilər. Tamaşaçılar sizdən mahnılar gözləyir. Özə zəng edirlər ki, Ramal bacardığı qədər çox mahnı oxusun canlı özə. Böyük məmniyyətlə. Onda keçid alaq. Birlikdə seçdiyimiz bir repertuar var Ramal'dan. Biz bu mahnı çox sevirəm bu mahnını. Ona görə də bu mahnını mən də elə ifa etmək istəyirəm. Saman yolu adlanır mahnımız. Türk sənət müziyidir əslində. Türk sənət müziyidir. Sənin səsindən eşidəcəyik. Böyük məmniyyətlə. Bir şarkısın sen.
çıksın bir de sinemde olan derde bir de sen dert katma bülbül. Geçer misin? Ben çileyim, ne açar mısın? Halimi, ah halimi, etme etme bülbül. Yunus, ah Yunus, vücudum bak derken cihan seni yok derken seher vakti saçım yüzüne değse elini kıskanırım, birine söz söylese dilini kıskanırım. Saçım yüzüne değse elini kıskanırım, birine söz söylese göksüne gülünü kıskanırım. Seni saran kemerde belini kıskanırım. Sakın takma göksüne gülünü kıskanırım. Seni saran kemerde I'm
Ramalın bu gözəl mahnılara görə təşəkkür edirik. Ramal, bizim sənətçilərimiz elə bilir ki, reklam arasıdır. Reklam arası deyil, biz hələ efirdəyik. Ona görə də biraz özümüzə gələk. Ramal, tamaşaçılar burada sənə çoxlu həm salam göndərirlər, həm də təşəkkür edirlər ki, bu Samanyolu mahnısına görə və digər bu türk sənət musiqilərinə görə Almaniyadan yenə yazıblar və Almaniyada da biz bir daha salamını göndəririk. Sonra bir tamaşaçı sizə təklif edir ki, Röya'ya düet oxuyasınız, sizdə bu yaxşı alınır deyir. Və həm də tamaşaçıların nəzərinə çatdırım ki, adlarınızı çəkməyə bilərəm, çünki ləqəb götürmüşsünüz və o ləqəblər də efirdən biraz yaxşı səslənmir deyə ona görə də mən adlarınızı çəkmirəm, amma suallarınızı və fikirlərinizi çatdıracağım. Və musiqiçilərimizə də salam göndərirlər. Hətta klarnetçi Seymura da salam göndəriblər. Bizə mükəmməl musiqilər çatdırdığınız üçün Romana təşəkkür edirlər. Sonra İlahçı xanıma sual. Yox, İlahçı xanıma bu sualdan əvvəl bizim tamaşaçımızın bir sualı var idi. Sizin də sualınızı çatdıracağım. Çünki növbədə gözləyənlər var. Bu qurban ətinə, yəni heyvana şərik olan insanlar, məsəl üçün bir danaya, bir qoyuna və bir dəvəyə və böyük bu cür heyvanlara neçə nəfər şərik ola bilər? Və hətta məsələn bir nəfər sual vermiş ki, 15-dən yuxarı adam bir danaya şərik ola bilərmi? Hətta biz bunu bu cür deməyək, konkret olsun deyə dana inəyə, qoyuna, dəvəyə, digər böyük heyvanlara neçə nəfər şərik ola bilər? İndi qoyuna şərik olunmur. Qoyun ancaq bir insan bir qoyun kəsə bilər. Qoyunda məsələn iki ailə birləşib, məsələn iki insan birləşib bir qoyun alıb kəsmək olmaz. Qoyunun əti də, yəni qoyun da bir yaşından böyük olmalıdır. Yəni quzu dediyimiz bir yaşından böyük olmalıdır. Bir yaşın altında kəsilməz qoyunda. İnək, dana, böyük baş heyvana gəldikdə isə bu 2 yaşın üstü olmalıdır heyvan. Bunu da qeyd etdiyiniz kimi heyvanın demək ölçüsünə, çəkisinə görədir. Çünki 2 yaşın üstü daha çox böyük heyvan ola bilər ki, 15 insana qədər, ondan artıq kəsilməz. Məsələn, 17-18 nəfər insan olmaz. Bir dananı kəsə bilməz. Dəvə də. Maksimum 15. Hə, maksimum 15. Dəvə də elədir. Ancaq dəvə isə 5 yaşından yuxarı olmalıdır. Yəni 2 yaş ancaq dana üçündür, amma 5 yaş isə dəvə üçündür. 5 yaşın üstü olmalıdır dəvə. Təbii ki, siz görürsünüz ki, bu proporsiya, bu hissələr, yəni heyvanın böyüklüyünə görədir. Nə qədər çox böyük olarsa, onun paylanmasında da, yəni insanlar girilməsində də o qədər ola bilər. Məsəl üçün bir davanı 3 kişi də birləşib kəsə bilər, 5 kişi də birləşib kəsə bilər. Yəni 15-dən artıq olmaz amma. Abdulxaliq Məmmədli sual verir. Deyir ki, ailəmizin imkansızlıqdan qurban bayramında qurban əti kəsə bilmir. Sadəcə normal, hər zaman aldıqları kimi qəssabdan ət alırlar və bayram günü alınan qurban əti olduğunu iddia edirlər. Nə qədər doğrudur? Mümkünsə buna cavab verək. Yəni, qurban əti bazardan gedib pul verib ala bilərlərmi? Bu qurban ətidir və bunu alaq. Əslində, məsələ bundadır ki, qurban əti satılmır. Satılmaz. O ancaq pay verilə bilər. Amma gedib mağazadan qurban əti adı altında alınırsa, bu əslində qurban əti deyil. Yəni, təəssüflər olsun ki, mən bəlkə indi bunu dediyim zaman bəlkə tamaşaçılar biraz məyuslanacaqlar. Ancaq qurban ətini mağazadan alınan ət qurban əti ilə niyyətlə satılsa da qurban əti sayılmır o. Çünki birincisi qurban əti əvvəldə dedik ki, qurban əti satılmaz. Onu sadəcə paylamaq lazımdır. İmkansız qurban kəsməyənlər, qurban kəsənlər tərəfindən o ətdən dadılması lazımdır. Ancaq yox, mağazadan gedib qurban niyyətinə kəsilən o qurban əti sayılmır. Bir sual da var, Fəridə xanım, yenə Almaniyadan yazır ki, əgər bir adam niyyət edir ki, qurban kəsəcəyəm, amma sonradan alınmır da, hər hansı bir formada alınmır, kəsə bilmir. Bunun hər hansı bir günahı və ya hər hansı bir qəbahəti var? Yəni, yenə demək istəyirəm, bu niyyət edərək qurban kəsmək, məsəl üçün,
sonra hansı bir imkansızlıq baş verirsə, hansı bir qəza baş verirsə və o insan qurban kəsə bilmirsə, sözündə əməl eləyə bilmirsə. Təbii ki, orada bir problem yoxdur. Onun hər hansı bir kəfarəti yoxdur. Dini terminlən desə kəfarət deyirik biz ona. Yəni onun cəzası mı deyək, onun əvəzinə nəsə etmək lazım, belə bir şey yoxdur. İmkanı olan zaten bu qurbanı kəsir. Bir fikir də vardı ki, bunu ancaq həcdə kəsmək lazımdır və yaxud necə? Xeyr, bunu sadəcə həcdə kəsilmir. Həc mərasimində deyil. Buna bütün dünya hər yerində müsəlman insan imkanı varsa bunu kəsir. Amma ola bilsin ki, bu həmin o həc daha doğrusu bu kəsim ərəfəsində bu ayda hər hansı bir səbəb ola bilir, inflyasiya eləsin bir insan və artıq zənginlik mərtəbəsindən düşürsə, o zaman təbii ki, bu insan qurban kəsməyəcək və bunun da hər hansı bir cəzası yoxdur dinə görə. Bunu sadəcə imkanı olanlar, imkansızlar üçün kəsirlər əslində bunu. Yəni, bunun müəyyən bir mənası var ki, qurban, onu da qeyd etmək istəyirəm mən ki, məsələn, xristiyan dinində, bütün dinlərdə bu qurban var. Amma İslamdakı qurbanın mahiyyəti başqadır. İslamdakı qurbanı mən aşağıda bayaq televizorda gördüm ki, siz burada titrlarda yazırsınız ki, bu şükrandır. Həqiqətən də İslamdakı qurbanın şükür mahiyyəti vardır. Allaha şükür edirsiniz ki, sizi bugün belə bir vəziyyətə gətirib çıxardıb və sizin imkanınız var ki, siz qurban kəsib imkansızlara verirsiniz bunu. Məsələn, xristiyanlıqda isə çox maraqlıdır ki, bu başqa bir məqamdır. Xristiyanlıqda Həzrəti Adəmin cəzası olaraq qurban kəsilir. Daha doğrusu, Həzrəti İsa özünü çarmıxa çəkilərək, sanki bu Həzrəti Adəmin bir cəzasını ödəmə şəklidir. Baxın, görün nə qədər fərqli bir mahiyyət var burada. İslamdakı tamam başqa bir pozisiyadan, başqa bir mövqədən çıxış edir. Şükür mövqəyi var. Amma xristiyanlıqdakı qurbanın isə bir cəza ödəmə mövqəyi vardır. Ki, Həzrəti İsa çarmıxa çəkilir və bununla da Həzrəti Adəmin günahının bir bədəli olaraq bir qurbanı gedir. Həzrəti İsa özünü qurban edir, elə bilin ki. Aydındır. Ramal, biraz sizə istirahət verək. Ramala suallarımız. Ramal, tamaşaçılarımız, xanım tamaşaçılarımız soruşur ki, Ramal nə vaxt evlənəcək? Bu bir. İkincisi də başqa bir tamaşaçımıza soruşur ki, evlənəndə qorxmurmu ki, o tamaşaçılarını itirər, onu sevənləri itirər? Deyir, hələ biri məni %100 itirəcək. Yəni, bu evlilik məsələsinə bağlı xanımlar öyrənmək istəyir. Valla, əslində, hər kəs bilir ki, ailə vacibdir. Olmalıdır. Məni sevən sənətimi sevir, məni sevmir. Sənətimlə sənətimi sevməlidirlər, ifa etdiyim mahnıları sevməlidirlər. Niyə bayaq tamaşaçı yazmışdı, qəşən gözləri var, qaşı var, nə olsun? Sizin özünüzü də sevə bilərlər də. Ola bilər, amma yəni sevənlər çoxdur. Mən hər kəslə ailə qura bilmərəm, mənim də əlbəttə qismətimdə hansısa bir zövcə olacaq inşallah, xanım olacaq. Bu barədə əslində istəməzdim danışaq. Qismət olar inşallah, ailə quracam, qismət olar quraram. Və tamaşaçılarıma demək istəyirəm ki, heç də narahat olmayın ki, ailə qurandan sonra tamaşaçılar narahat olmasın, sən narahat ol. Mən narahat deyiləm. Qızlar deyil ki, itirəcək də bizi. Bu barədə mən yadımda sənə danışmışdıq bir dəfə. Bir tamaşaçı israrla deyir ki, mənim sualıma cavab vermədir, amma röya ilə duet oxumağı ona təklif elədim ki, belə bir şey olsa bizim üçün də yaxşı olar. Səs tembr baxımından sonra duetə... Tüm istəyirlər nəzərə alaram inşallah. Nəzərə alacaqlar. Ramal, bəlkə səndən yenə musiqi dinləyək. Mən istəyirəm bir mahnı ifa edəm. Birini yox, siz sən üçünü istəyir. Yox, bir mahnı deyil, papuri olacaq bu mahnı. İki mahnıdan ibarətdir. Sadəcə olaraq bir açıqlamaq istəyirəm. Dünən lenti almışıq bu mahnını. Nailə xanım İrməmədli çox sağ olsun, salamlayıram buradan. Bilirsiniz ki, sabah yox, birisi gün, iki gündən sonra görkəmli bəstəkarımız Tofiq Quliyevin doğum günündür. Və fürsətdən istifadə edilir belə sənin verilişində. Nəzərə aldım ki, Tofiq Quliyevdən gözəl bir mahnı ifa edəm və çox xoşbəxtəm ki, bu mahnının ikinci ifaçısı mən olacam. Çünki bu mahnı ilk dəfə 1986-cı ildə 190 nömrəli məktəbin
xoru ifa edib bu mahnını. Hətta rəhmətli Tofiq Quliyev sağ olanda bilirsiniz ki, Nailə xanım tələbəsi olub. Özü təəccüb edib ki, bəs bu mahnını Ayqız sən hardan tapıb çıxarmısan? Və çox sağ olsun bu mahnını mənə təqdim etdi Nailə xanım. Çox gözəl bir mahnıdır. Mahnı Bakılıyam adlanır. Biz də ikinci ifaçısı mənəm. Ona görə mahnımız gəlsin və Tofiq Quliyev də Allah rəhmət eləsin. Böyük bəstəkarımızın bəstəsini dinləyək. Həm də həsr etmiş olarıq. Mavi Xəzər ürəyidir bu yerin, gül nəfəsli küləyidir bu yerin, insanları köməyidir bu yerin, Bakı mənim ömrüm. Gülmədin neynim neynim ya neynim bədə
verdin gelmedin. Neynim neynim ya neynim, ey bir üzüme gülmedin. Neynim neynim ya neynim, gel gel kurban olum gel, görüreyim ne dedim. Gel gel kurban olum gel, görüreyim ne dedim. Sevirem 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 seni. Yaylığıma almağa gelin, güzel almağa gelin. Benim ipe yaylığıma almağa gelin, güzel almağa gelin. Güzellere ben sataram almağa gelin, güzel. Mən musiqiçilərimizə də təşəkkür edirəm. Həm də bizim necə ki öz müğənni, sənətçi öz repertuarına dəstək olan sənətçilərə, musiqiçilərə təşəkkür edirsə, mən də buradan həm bizim rejissorumuza, redaktorumuza, operatorlarımıza təşəkkür edirəm ki, bax bu cür ifanı bizə və tamaşaçılara gözəl şəkildə təqdim edirlər. Və təbii ki, Əminə xanım bizi Moskvadan izləyir. Salam göndərir amma sizə. Sonra bir tamaşaçımızın nənəsi səndən incir. O biraz əvvəl yazdı ki, maçı versin mahnısını istəyir. Mən də yazdım ona ki, maçı versin mahnısı yoxdur repertuarda. Deyir, mənim nənəmi başa salın. Buradan ona nənəsinə başa salaq ki, maçı versin olacaq amma yoxsa olmayacaq. Yoxdur repertuarımızda amma qısa eləyə bilərəm. Maçı versəz qalaram, nə istəsəz qalaram, mənim körpə Yəni, qoy inciməsin heç bir tamaşaçımız. Mən Ramal bir şey qeyd etmək istəyirəm. Hal-hazırda bizi Türkiyədən izləyirlər, canlı efirimizi. Bu arada bizi Aytən izləyir, bizim dostlarımızdan biri. Aytən dostunu salamlayıram buradan. İzləməyə davam edə təşəkkür edirəm. Və Mehriban xanıma deyirlər ki, arzu tutsun, iki Ramalın ortasında əyləşib, arasında əyləşib, arzu tutsun. Bunu bayaq biz proqram başında dedik. Mehriban xanım deyir ki, bunun heç bir əsası yoxdur. Əsas odur ki, insanlar bir-birinə xoş şeylər arzulasın. Bu daha vacibdir. Ramal, ümumiyyətlə bizim tamaşaçılar bizə çox yazır və bizim bölgələrdən çox yazırlar. Sonra xarici ölkələrdən yazırlar və daha çox səndən mahnı istəyirlər. Yəni, biz də zamanımız az olduğuna görə elə eləmək istəyirik ki, demək olar ki, əsasən biz Qurban Bayramına aid olan bir çox məqamları dedik, tamaşaçıları nəzərdən çatdırdıq. Sonda, təbii ki, Mehriban xanımına yenə söz verərik, amma bu arada əgər imkanımız varsa, bizim tamaşaçılara maksimum bol musiqi dinlədək. O zaman ekspromt belə deyək.
Ben bir mahnım var. Hoşbaş sevgi. Bunu canlı ifa edeceğim. Bu sizlerimizle. Gözümün ışığı ah be bana de gönül arda kalmışsan. Niye üzere yüzünü demen de gemeler de salmışsan. Gözümün ışığı ah be bana de gönül arda kalmışsan.
Çox sağ ol. Biz proqramı yekunlaşdırdıq. Siz, hörmətli tamaşaçılar, siz də çox sağ olun ki, izlədiniz, bizə yazdınız. Mehriban xanım, və istəyərdim ki, yekun sözümüzü yenə bayramla əlaqədar siz yekunlaşdırasınız. Mən yenə də bütün Azərbaycan xalqının, eləcə də bütün müsəlman dünyasının Qurban bayramı təbrik eləyirəm. Kestikləri qurbanlar inşallah qəbul olacaq. Olsun və qıldıqları namazlar, etdikləri dualar qəbul olsun inşallah. Təşəkkür edirəm. Ama sən də qısa... Mən də sonunda təşəkkür edirəm. Hər birinizdə çox sağ olun. Musiqiçilərimizə təşəkkür edirəm. Dinləyicilərimizə təşəkkür edirəm. Allah qurbanlarınızı qəbul eləsin inşallah. Amin. Gələn həftə hörmətli tamaşaçılar görüşəcəyik. Sağ olun.